Dediyimiz o ağaç problemiyle bağlı sujete keçek. Baxın, görün biz nə etdik. Bu ağaç təhlükəli ağacdır. Ortasında çat var. Əsas məsələ odur ki, ortasında çat var. Hər an təhlükə törədə bilər, hər an sına bilər. Külək əsdi, sındı. Paytaxtın Suraxanı rayonu, Hövsan qəsəbəsi, Hafiz Quliyev küçəsindəki 11 salı binanın sakinlərinin ağacın hər an aşacağından ehtiyat etmələrinin səbəbi onun həm yaşlı, həm də qəzalı olmasıdır. 70-ci ildən bu bina istifadəyə verilib də. O vaxtdan da bu ağacı indi o hələlində köhnə sakinlər əkiblər. Düzdür, yaşıllıqdır, yaxşı şeydir. Hamı istəyər ki, həyətində olsun da. Ancaq da belə olmasın, bu ağac qorxuludur. Birinin başına düşər, uşaq var, böyük var. Belə təhlükəlidir də, bizim də evdə uşağımız var. Mən razıyam bunun kəsilməsinə. Ama yıxılıb da, maşın gəlib, burada buranın fəhləsi idi, maşın idi, gəldi. Buna dəydi, əyildi bu ağac. Ağac belə deyil idi. Ondan sonra bu vəziyyətə gəldi işte. Hövsan bələdiyyəsindən sözü gedən ağacın vəziyyəti ilə bağlı adiyyəti qurumlara məlumat verildiyi bildirildi. 11 sayılı binanın qarşı hissəsində 2 ədəd əyilmiş vəziyyətdə ağacın ya budanması ya götürülməsi üçün Ekologiya Təbii Sərvətlər Nazirliyinin ekspertiz agentliyinə müraciət eləmişəm. Vətəndaşların ərizələrinə əsasən. Ekologiya və Təbii Sərvətlər Nazirliyindən isə bildirildi ki, həmin ərazidəki bir ağacın budanması digərinin də götürülməsi ilə bağlı rəy verilib. Sakinlər şikayət etdi, biz gəldik, çəkdik, aidiyyəti qurumlar hərəkətə keçdi. Hazırda Yaşıllaşdırma Təsərrüfatı Birliyinin əməkdaşları vətəndaşların altından, ətrafından keçərkən qorxduğu həmin o qəzalı ağacı kəsərək ərazidən uzaqlaşdırmağa çalışır. Bakı Şəhər İcra Hakimiyyətinin Yaşıllaşdırma Təsərrüfatı Birliyinin baş mühəndisi Cavanşir Məmmədov deyir ki, prosesin bu qədər uzanması ağacın kəsilməsi ilə bağlı Ekologiya və Təbii Sərvətlər Nazirliyinin verdiyi rəyin gec göndərilməsidir. Yəni bu rəy bizə bugün çatıbdı. O da hələ WhatsApp-la göndərilmiş rəydi. Sakinlərin ərizəsinə əsasən Ekologiya Təbii Sərvətlər Nazirliyinə müraciət edibdi. Gəlib yerində baxıblar, rəy veriblər ki, bu ağac götürülməlidir. Biz də bu günlər gəlmişik, rəy əsasında həmin ağacı yerindən götürürük. Qeyd edək ki, yaşayış binasının qarşısındakı digər ağacda isə budama işləri aparıldı.